Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Xalq artisti Röya Ayxanın keçmiş həyat yoldaşı Anar Cəllovla birgə paylaşdığı görüntülər müzakirələr səbəb olub. Mətbuat azmalı Nəzər Sinadan xəbər verir ki, müğənni bir neçə gün əvvəl Instagram hesabında paylaşdığı videoya köhnə xatirələr qeydini əlavə edib. Bu görüntülər ağlılarda cütlüyün barışması ilə bağlı suallar doğurub. Bugün isə sənətçi paylaşımı mərhum sənətçi Rəhim Rəhimlinin xatirəsinə həsr etdiyini bildirib. Rəhim Rəhimlinin də yer aldığı görüntünü onun xatirəsi ilə bağlı paylaşdıq. Hərə bir tərəfə yolsu, əzizlərim, biz oğlumuzu sevirik və dost qalmışıq. Bir sözlə, nə barışıq? Hər birimiz xoşbəxtik, amma öz evlərimizdə deyə o qeyd edib. Qeyd edək ki, cütlük 2008-ci ildə evlənib, onların bu evlilikdən Hüseyin adlı bir oğulları var. Röya Ayxan və Anar Cəllov 2014-cü ildə boşanıblar.